Salam, hörmətli izləyicilər, xoş gördüyü hər birinizi. Hörmətli izləyicilər, bildiyiniz kimi artıq buzovlarımız gəldi. Qaranbay rayonunun Ağamalıoğlu kəndindədir. Buyurun, baxın. Mələzdir, simentaldır, şarondur, bozaq qulaqdır, angustur. Maşallah olsun, özdə bu səfər gələn buzovlar, hörmətli izləyicilər, əti qan üstündə olan buzovlardır. Özünüzdə görürsünüz, maşallah olsun. 15 günlükdən 2 ay yarımlığa qədər olan buzovlardır. Buyurun, baxın. Kimə nə qədər lazımsa buyursun, zəng eləsin. Gəlsin, alsın. Qiymətlər də 400 manatdan 700 manata qədər dəyişir. Buyurun, baxın. Aylığına görə hörmətli izləyicilər, qiymətlər dəyişir. Kimə nə qədər lazımsa buyursun, zəng eləsin. Gəlsin, götürsün.